futbol üzrə 1-ci divizyondan 6-cı tura start verilib. Tur çərçivəsində Kəpəz sabah səfərdə Sumqayıt 2 komandası ilə qarşılaşacaq. Sarı göylər bugün keçirilən son məşqlə qarşıdakı görüşün hazırlığını başa vurublar. Sumqayıtdakı maçda isə heyətin 300 üzvü meydana çıxa bilməyəcək. Sarı vərəqə limitini dolduran kapitan Əli Səmədov, müdafiəçi Elvin Dəmirov və yarım müdafiəçi Elcan Rəhimov oyunu buraxmaq məcburiyyətində qalıb. Əvəzində ötən turda cəzalı olduğundan oynamayan Novruz Məmmədovla Orxan Abdullayev sıraya dönüb. 21 yaşındakı futbolçulardan ibarət Azərbaycan Milli Komandasının Bakıda keçirilən təlim məşq toplanışına dəvət alan Ümid Səmədov da sarı göylərə qoşularaq son iki məşqdə iştirak edib. Buna kimi 15 və 17 yaşlıların yığmasına çağırılan Səmədov ilk dəfə 21-lərə cəlb olunub. Kəpəzin start 11-liyinin daimi üzvü olan 16 yaşlı oyunçu cari mövsümdə kubokda daxil olmaqla 13 görüşdə ilk dəqiqələrdə meydana çıxaraq əvəz edilmədən oynayıb. Ümidin ora dəvət almağını əlbəttə ki, bizim komanda üçün, gəncə futbolu üçün bir xoş hadisədir. Yəni, ora gedəndə də mən onunla danışdım, elə deyim. İnşallah o davamı gəlsin. Yeni futbolçular, mən həmişə deyirəm ki, onlar var burada komandada gənc futbolçular ki, hansılar ki, onlar yığma komanda, aşağı yaş qrupu yığma komandalarında oynamağa bacararlar. Yəni, bu onların özündən asılıdır. Yəni, özlərini görsətməlidirlər. Məşqçilər də hər halda onları həmişə nəzarətlərində saxlayırlar. Hər bir futbolçunun arzusu olduğu kimi böyük komandada oynamaq və milli komandada oynamaq. Mən də ən böyük arzularımdan biri idi milli komandada oynamaq və Kəpəz kimi böyük bir klubda oynamaq. Bunu reallaşdırdım, milliyə də dəvət almışdım 21-lərə. İnşallah bu dəvətim daha tez-tez gerçəkləşər. Mən həmişə öz olduğum yerdən daha yüksələrə qalxmaq istəmişəm. İnşallah bu da reallaşacaq. Məşqçilər heyəti də mənə güvənir, inşallah mənə şans verəcəklər. Turnir cədvəlində qonşu olan rəqiblərdən Kəpəz 22 xalla 6-cı, Sumqayıt 21 xalla 7-ci pillədə qərarlaşıb. Bu amil oyuna marağı daha da artırır. Azad Rəfi, Elçin Rəhimoğlu, Gəncə.